Salam, hörmətli tamaşaçılar, xəbər çağı efirdədir. Studiyada sizinlə Natavan Abbaslıdır. Baş prokurorluğun bir neçə gün əvvəl yayılan açıqlamasında Rasim Quliyevin Nəsimi rayonu Dilarə Əliyeva küçəsi 141 ünvanında yerləşən yaşayış binalarının habelə yerli əhəmiyyətli mədəniyyət abidəsi kimi dövlət tərəfindən mühafizə olunan yaşayış evinin sökülməsi və yeni yaşayış binalarının tikintisinə dair FF 2011 şirkətinə qanunsuz icazə verdiyi bildirilmişdi. Həmin şirkətin rəhbəri Tamilla İbrahimova ittihamlara cavab verir. Baş prokurorluğun Bakı Şəhər İcra Hakimiyyətinin sabiq aparat rəhbəri Rasim Quliyevin həbsi ilə bağlı rəsmi açıqlamasında adı hallanan FF 2011 mənzil tikinti kooperativinin rəhbəri Tamilla İbrahimova ittihamlara cavab verib. Tamilla İbrahimova yerli mediaya müsahibəsində ona məxsus MTK-nın bütün sənədlərinin qanuni və düzgün olduğunu deyib. Tamilla İbrahimova tikinti üçün lazımi icazələrin Bakı Şəhər İcra Hakimiyyətindən aldıqlarını, Mədəniyyət Nazirliyindən ərazidə tarixi memarlıq abidəsinin olduğuna dair məktub gəldikdən sonra isə şəxsən Hacıbalı Abutalıbovla görüşdüyünü və sabiq merin o ərazidə yeganə tarixi binanın keçmiş Bazin küçəsində olduğunu, onun da sürüşdürüldüyünü, başqa da heç bir tarixi dəyər olan memarlıq abidəsinin olmadığını söylədiyini qeyd edib. Stat. Dövlət Şəhər Salma və Arxitektura Komitəsindən də dedilər ki, sənin sənədinə Rasim Quliyev icazə verir. Bu doğru deyil. Müavin imzalamalıdır. Hacıbalı Abutalıbov izah elədi ki, Rauf Pənahov rəhmətə getdiyi üçün mən də bu işi müvəqqəti Rasim Quliyevə həvalə etdim. Bu barədə müvafiq sərəncamım da var. Arxitektura Komitəsində birinci müavin Namiq Ümbətov var. Öz vəziyyətimin çətinliyini, həmin ərazinin sakinlərinin bu səbəbdən yaşadığı problemləri ona bildirdikdə, dedi ki, get, hamıya de ki, Namiq Ümbətov tikintiyə icazə vermir. Axı mən illərdir kirayədə yaşayan insanlara bunu necə deyim? Statın sonu. Tamilla İbrahimova məsələ ilə bağlı birinci vitse prezident Mehriban Əliyevaya da müraciət etdiklərini bildirib. Qeyd edək ki, Baş Prokurorluğun bir neçə gün əvvəl yayımlanan açıqlamasında Rasim Quliyevin Nəsimi rayonu Dilarə Əliyeva küçəsi 141 ünvanında yerləşən yaşayış binalarının, habelə yerli əhəmiyyətli mədəniyyət abidəsi kimi dövlət tərəfindən mühafizə olunan yaşayış evinin sökülməsi və yeni yaşayış binalarının tikintisinə dair FF 2011 şirkətinə qanunsuz icazə verdiyi bildirilmişdir. Azərbaycanla Türkiyə arasında növbəti birgə komissiyanın yaradılması nəzərdə tutulur. Bu barədə saziş aprelin 6-sında Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan tərəfindən təsdiqlənib. Sazişlə Azərbaycan tərəfdən Müdafiə Naziri Zakir Həsənov, Türkiyə hökuməti adından isə o vaxtki Milli Müdafiə Naziri Nurəddin Canıqlı imza atıb. Sənəddə göstərilir ki, birgə komissiyanın üzvləri Azərbaycan Müdafiə Sənayesi Nazirliyinin və Türkiyə Milli Müdafiə Nazirliyi Müdafiə Sənayesi Müşavirliyinin nümayəndələrindən ibarət olacaq. Komissiyada hər iki tərəfin bərabər sayda təmsil olunması nəzərdə tutulur. Koronavirus infeksiyasına 2595 yeni yoluxma faktı qeydə alınıb. 1073 nəfər müalicə olunaraq sağalıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Analiz nümunələri müsbət çıxan 37 nəfər isə vəfat edib. Bu il Azərbaycandan həc ziyarətinin baş tutub tutmayacağı hələlik tam məlum deyil. Qafqaz Müsəlmanları İdarəsinin nümayəndəsi Hacı Şahin Həsənli deyib bunları. Onun sözlərinə görə, Səudi Ərəbistanının həc idarəsi yaxın günlərdə açıqlama verəcək. Stat. Səudi Ərəbistanı həc ziyarəti ilə bağlı belə bir qərar verib ki, vaksinasiya olunmuş şəxslər ziyarətə gedə bilərlər. Azərbaycanda isə hələlik bu barədə tam qərar verilməyib. Həc idarəsi bu barədə yaxın günlərdə açıqlama verəcək, ancaq hər bir halda qoyulan tələblərə riayət olunmalıdır. Türkiyənin NF-5 qırıcısı qəzaya uğrayıb, hadisə Konya əyalətinin Karatay rayonunda təlim uçuşu edərkən baş verib. Sabahın yazdığına görə, Türk ulduzlarına məxsus NF-5 təyyarəsi təlim zamanı qəzaya uğrayıb. Qırıcının pilotu şəhid olub, hadisə yerinə təcili tibbi yardım və xilas edicilər cəlb edilib. Mingəçevir şəhərində bir ay əvvəl itkin düşən 16 yaşlı oğlanın meydi tapılıb. Bugün səhər saat 6-7 radələrində polis əməkdaşları tərəfindən Kürçayının sahilində meydi tapılır. Araşdırma zamanı meydin 16 yaşlı Abbasov Ruslan Məhərrəm oğluna məxsus olduğu müəyyən edilib. İlkin məlumata görə onun intihar etdiyi ehtimal edilir. Faktla bağlı araşdırma aparılır. Xatırladaq ki, Mingəçevir şəhər 9 saylı orta məktəbinin 10-cu sinif şagirdi olan Ruslan Abbasov martın 4-də itkin düşmüşdü. Səhhəti pisləşən xalq artisti Azər Zeynalov hələ də xəstəxanadadır. Bunu Yeni Çağ açıqlamasında
sənətçinin həyat yoldaşı deyib. Azərin əvvəllər rəyindən şikayəti olmayıb, şəkərli diabet xəstəliyindən əziyyət çəkib. Qəfildən ürəyində ağrılar başladı və onu xəstəxanaya çatdırdıq. Təcili olaraq ürəyində bir damarı dəyişdirildi. Aprelin 2-sində də Respublika Diagnostik Mərkəzdə açıq ürək əməliyyatı keçirildi. Hazırda özünü yaxşı hiss edir, amma həkimlər bildirib ki, ona həyəcanlanmaq olmaz. Ona görə də telefonuna mən cavab verirəm. Sənətçinin xəstəxanadan evə nə vaxt buraxılacağı da bəlli deyil. Hələ ki, bu barədə bizə heç nə deməyiblər. İnşallah tezliklə sağalsın, səhnəyə qayıtsın. O, səhnəsiz yaşaya bilmir. Bugün isə çatdıracaqlarımız bunlar idi. Sabah İnsatda bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın.